Tarix institutunda 1990-cı il yanvarın 20-sində Azərbaycan xalqına qarşı törədilmiş kütləvi qırğının 30 illiyinə həsr olunan İstiqlal şəhidləri mövzusunda elmi konferans keçirilib. Qeyd olunub ki, 20 yanvar faciəsinin tariximizin qəhrəmanlıq salnaməsinin parlaq nümunəsidir. 1990-cı ilin yanvarında Sovet İmperiyası milli azadlıq hərəkatını boğmaq üçün Bakıda qırğın törətdi. Moskva bu cür cəza tədbirləri ilə SSR-nin dağılmasının qarşısını almaq istəyirdi. Amma bu, heç bir nəticə vermədi və bir il sonra Sovet İmperiyası dağıldı. 20 yanvar faciəsi öz qəddarlığına görə kommunist diktaturasının bütün əvvəlki cinayətlərindən fərqlənirdi. Konfransda tarixçi alimlərin 20 yanvar faciəsi ilə əlaqədar məruzələri dinlənilib. O da qeyd olunub ki, 1980-ci illərin sonunda Bakı Dövlət Universitetinin Tarix Fakültəsi Milli Azadlıq Hərəkatının mərkəzlərindən biri idi. 20 yanvar bizim üçün elə bir tarix hadisədir ki, onun ibrət dərslərindən bizim xalqımız, millətimiz həmişə istifadə edilməlidir. Vətənin ağır günlərində onun rəhbərləri, onu idarə edənlər xalqla birləşməlidir. Bu hadisələr göstərdi ki, əgər meydan hərəkatını, xalq hərəkatının ən qızğın çağında, o zaman Mərkəzi Komitənin binasında olan bizim rəhbərlərimiz xalqla birləşsəydi, Qarbaşov bura qoşun yerdə bilməzdi. Bunu xalq bilməlidir və gələcəkdə Azərbaycanı idarə edənlər də bilməlidirlər. Vətənin ağır günlərində müxalifət olmur. Vətənin ağır günlərində millət, rəhbərləri, müxalifəti hamısı birlikdə olur. Onda vətən qalib gəlir.